dizlərimi qarnıma çəkib oturdum. Başımı əllərimin arasına sıxıb ağladım. Şüurlu bir təkliyin içində özümlə qarşılaşmaqdan qorxdum. Qaçmaq istədim. Bilirdim, əslində qaçmağın, susmağın, qorxmağın nə demək olduğunu bilirdim. Amma bu dəfə başqa idi. Çünki 27 ildir qurtula bilmirdim. Yenə həmin 4 gün yaxınlaşır. Yenə mən unutmağa çalışdığım o günləri xatırlayıb 4 gün 1000 dəfə ölüb diriləcəm. Acımasız qəhqəhələr, bomba səsləri, qan gölünə dönən küçələr, dinməyən fəryadlar. İllər keçməsinə baxmayaraq hələ də özüm-özümü tapa bilməmişəm. Nə vaxt yadıma düşsə qırıb dağıdıram. Ağlamaqdan gözlərim qan çanağına dönür. Yumruğumu, dırnağım ətimi qanadana qədər sıxıram. Dünyaya qız doğulduğum üçün yaradanı lənətləyirəm. 13 yaşım var idi. 12 il keçirdiyim o möhtəşəm qış fəslinin 13-cü ilini yaşayırdım. Amma deyəsən bu qış sərt keçəcəkdir. Müharibənin nə demək olduğunu dərk etmirdim. Amma hər şey kəş o səhər açılmaz dediyim gün dəyişdi. Soyuq qış səhəridir. Hər tərəf ağırpaya bürünmüşdü. Qapı sərt şəkildə döyülməyə başladı. Bir qədər sonra ayaqla vururdular. Səs hamımızı qorxutdu. Atam qapını açan kimi üzünə vurulan yumruq zərbəsinin təsirindən yeri sərildi. Sonra silahı bizə doğruldaraq çölə çıxmağımızı əmr etdilər. Bizi evimizin qarşısındakı meydana yönəltdilər. Burada çoxluğun qadın və uşaq təşkil etdiyi xeyli insan vardı. Güllələr göydə uçuşurdu. Sağa-sola diqqət etməsək alnımızdan dəyəcək kimi idi. Bir qədər sonra yük maşınlarından 20-yə yaxın hərbi geyimli, saçı saqqalına qarışmış, üst başından kir yağan adamlar bizə doğru gəldi. Avtomatı üstümüzə tuşlayaraq yük maşınlarının arxasına qalxmağımız üçün qışqırmağa başladılar. Bəzən elə fikirləşirəm ki, bir gün hər şeyi unutsam da həmin xırıltılı, içimdən nifrət tonundan çirkəb axan o səsləri unutmayacağam. Bizi meşənin yaxınlığında hərbi hissənin bazasına gətirdilər. Titrəyən bədənimi anamın yanından götürüb, əlimi yük maşınının üstündə möhkəm sıxaraq gördüyüm mənzərənin dəhşətinə qapılmışdım. O an dünyanın ən təhlükəsiz yeri sıxdığım dəmir, dayandığım baqaj idi. Çünki hiss edirdim ki, oradan düşüb ayağımı torpağa basandan sonra heç nə əvvəlki kimi olmayacaq. Üzümü hansı tərəfə çevirdimsə işgəncə ilə göz-gözə gəldim. Sanki bundan əvvəl insanların qışqırığından, iniltisindən, fəryadından başqa dünyada heç bir səs olmayıb. Nə quş ötürdü, nə it hürürdü, nə qoyun mələyirdi, heç çaqqal da olamırdı. Qadınlar zorlanır, kişilərin cins orqanına vururdular. Əgər kimsə xilas olarsa, soylarını davam etməməyi üçün bunu edirdilər. Bir əlində arar butulkası, bir əlində silah olan kişi ağzının köpüyü çənəsində dağıla-dağıla qışqırırdı. Yeni doğacaq nəslin onlardan olacağını deyirdi. Bir qədər sonra içində kişilərin olduğu növbəti maşın gəldi. Əsirlərin hamısı maşından düşdülər. Atam gözə dəymirdi. Hamı ac-susuz idi. Mən isə özümü qır qazanına atılmış, birazdan əriyib məhlula dönəcək kimi hiss edirdim. Balaca bədənimlə kök və titrəyən qadın bədənlərinin arasına sıxılmışdım. O çarəsiz bədənləri özümə ətdən divar etmişdim. Bir əlimlə də itməmək üçün anamın ətəyindən möhkəm-möhkəm yapışmışdım. O an kiçik bədənim daşımağın avantajlı olduğunu düşünürdüm. Uşaq ağlıyla. Bir qədər sonra qaranlıq çökdü. Göstərişə əsasən bizi hərbi maşınları yığaraq meşəyə doğru apardılar. Yollarda gördüyüm mənzərə dəhşətli idi. Şəhər qan gölünə dönmüşdü. Adama elə gəlirdi ki, bulud yağış əvəzinə qan yağıb. Ortalıqda düşmən ordunun adamları görünürdü. Yerə sərilmiş insanların ölüb-ölmədiyini yoxlayırdılar. Hərəkət və səs gələn kimi yerindəcə güllələyirdilər. Bizi meşənin yaxınlığında bir binanın qarşısına gətirdilər. Düşün deyə qışqırdılar. Hamımız yük maşınının arxasından uçurumdan atılıb intihar edirmişcəsinə indik. Burada da mənzərə fərqli deyildi. Fərqli insanlar, eyni inilti, eyni fəryadlar. Adamları diri-diri yandırırdılar. Kişilərdən biri irəli çıxıb özünü qadınların qarşısında sipər etmək istədi.
başını elə ordaca kəsib atdılar yerə. Başı top kimi diyirlənib, ağaca deyib dayandı. Bu mənzərə bayaqdan indiyə kimi inləyən insanların nitqin qurutdu. Üstümüzə ölüm sükutu çöktü. Sanki hamı ruhum birdən harasa və kiməsə təslim etdi. Bugünə qədər yadımdadır. Bir neçə dəqiqə ərzində 20-yə yaxın kişi öldürüldü. Kişilərin çoxu qadınlara qarşı o mənzərəni görməkdənsə etiraz edib güllələnməyi daha üstün tuturdular. İnsanlıq tarixi o mənzərəni görməyə hazır olmadığına əminəm. Ölmək istəyirdim. Baş verənləri görməmək üçün ölmək istəyirdim. Hər dəfə insanlara edilən vəhşiliyi görəndə sanki ətimdən ət kəsilirdi. Beynimi uyuşdurmaq, əbədi yatmaq, yox olmaq istəyirdim. Qadınlara ərlərinin, atalarının gözü qarşısında təcavüz edilirdi. Qorxulu filmlərdəki kimi qəhqəhə çəkib gülürdülər. Ölümə məhkumsunuz. Soyunuzu qurudacaq. Qanınızda bizim övladlarımızın qanı daşıyacaq. Deyib qadınlara hücum çəkirdilər. Gözümün qarşısında hamilə qadının qarnını çırıb, uşağı çıxardıb bacaq atmışdılar. O mənzərəni görəndə mən çoxdan özümdən getmişdim. Gözümü açanda vahimənin içində gözü yaşlananı gördüm. Orada qaldığım 4 gün davam edən vəhşilikdən geriyə çox az sayda sağ insan qalmışdı. Həmin vaxta qədər mənə, anama və bir neçə qadına toxulmamaqları əsl möcüzə idi. Növbəti gecə idi. Göyün üzü qırmızının o gecədən sonra heç vaxt görmədiyim tonuna çalırdı. Sanki yerdəki qanın əksi göydə özünü tapmışdı. Qaranlıq, rütubətli, pis qoxulu zirzəminin bir küncünə sıxılmışdıq. Birazdan ayaq səsləri gəldi. Anam məni bərk-bərk qucaqlayıb bağrına basmışdı. Əlacı olsa sanki yenidən bətnində gizlədəcək qədər titrəyirdi. Titrəməsi boş yerə deyildi. Çünki o ayaq səslərindən gələn əl mən anamdan dartıb qopardı. Anamın naləsi az qalırdı göyə çatsın. Onu daha əvvəl bu cür görməmişdim. Məni nə üçün apardıqlarını başa düşmürdüm. Ağlayır bildiyim bütün yalvarışları edirdim. Dəhliz boyunca gah sürüyərək, gah itəliyə-itəliyə məni bir otağa atdılar. Özümü itirmədən sakitləşdim. Otağa göz gəzdirdim. Hiss olunurdu ki, bu otaq digərlərindən səliqəli və hansısa rütbəli şəxsə məxsusdur. Bir qədər sonra dəhlizdə iti və ağır addımlar eşidilməyə başladı. Qalın bir səs onun qızıdır, sualını verib, cavab almadan içəri daxil oldu. Hündür boylu, iri alınlı, enli buxaqlı, quyudan zillənmiş kimi baxan gözləri, dağınıq saqqallı, saçları bir-birinə qarışmış 45 yaşlı kişi ilə göz-gözə gəldik. Üzündəki nifrət, ürək bulandıran gülümsəmə ilə məni başdan ayağa süzdü. Qəfəsdən açılan vəhşi heyvan kimi üstümə şığıdı. Sadəcə əlimi üzünə atıb cırmağa fürsət tapa bildim. Çünki bir qədərdən sonra saçımdan yapışaraq divara çırpmışdı. Bədənim sanki maşın altından çıxmış kimi sızıldayırdı. Deyəsən, dişim qırıldığı üçün ağzım qan içində idi. Alnımdan da qan süzülürdü, gözümə dolmuşdu. Özümə gəlib qan dolu gözlərimi açanda qarnımdakı dəhşətli ağrı bütün ağrıları yadlaşdırmışdı. Bədənim keyimişdi. Bəlkə də ruhum idi keyiyən, bu an xatırlaya bilmirəm. Hərəkət etmədən fikirləşirdim. Anamın niyə fəryad etməsini deyəsən, indi daha yaxşı anlayırdım. Artıq balaca qız yox idi. Təcavüzə məruz qalmış qadın idim. İçi parçalanmış, hissi alınmış. Həm bədəninə, həm ruhuna, həm gələcəyinə təcavüz edilmiş qadın. Qadın kimi formalaşmayan kiçik bədənim təcavüzün ən dəhşətlisinə məruz qalmışdı. Yerdən qalxa bilmirdim. Sanki illərlə yatağa bağlı xəstə idim. İndi isə yataqdan yerə düşmüş,
həmin köməksiz xəstədən fərqim yox idi. Özümə gəlmədən növbəti dəfə eyni adamın təcavüzünə məruz qaldım. Üzünü cırdığım yekəpər hər dəfə şüşədə və ya güzgüdə üzümü görəndə çəkdiyi siqareti bədənimdə söndürərək balaca fahişə ilə başlayan söyüşləri sıralayırdı. Təbii ehtiyacım üstümə tökürdü. Sizi belə və məhv etmək lazımdır, deyirdi. İstədiyi qədər və istədiyi kimi istifadə etdikdən sonra mənə otağımdan rədd etmələr üçün göstəriş verdi. Cüssəsi birinci adamdan bir az daha kiçik olan kişi qolumdan tutub məni dəhlizdən sürüyərək başqa otağa atdı. Həm baxışları, həm geyimləri, həm üzləri bir-birinə bənzəyən bir neçə boz adam başıma yığıldı. Hamısı ac qurdun quzuya baxdığı kimi baxırdı mənə. Məni otağa gətirən adam satıram, bir qutu siqaretə dedi. Hə, bir qutu siqaret. Anamın sən dünyada hər şeydən qiymətlisən deyə boynu sevdiyi qızcığaz beyni qaranlıq, ruhu dağınıq, dünyaları çirkəb içində olan bir neçə insan tərəfindən maddi dəyəri bir neçə qəpik olan siqaretə satılırdı. Həmin an bir qutu siqaretə yox, anamın məni aldatmasına yanırdım. Bədənim siqaret kötüyünün yanıqları, içim parçalanmış halda daha nə qədər dözə bilərdim. Bəzən elə bilirdim ki, gördüklərim yuxudur. Amma hər dəfə diksinib özümə gəlirdim. Ölmək üçün çarələr axtarırdım. Amma əslində ölüdən fərqim yox idi. Qurtuluşum da belə oldu. Ölü bilib digər cəsədlərlə birlikdə məni dərəyə atmışdılar. Sonradan öyrəndim ki, əskərlərimizdən biri təsadüfən xırıltımı işidib. Məni Ağdama xəstəxanaya aparıb. Bir neçə il danışa bilmədim. Dilim tutulmuşdu. Bədənimdəki yaralar sağaldı. Ancaq izləri həm bədənimdə, həm ruhumda qaldı. Elə həmin gündən bütün qoxular barıt, bütün rənglər qırmızı və qara, bütün səslər avtomat və silah səsləri oldu. Nə uşaqlığımı yaşaya bilmədim, nə gəncliyimi, nə qadınlığımı. Sevişmə sonrası qadın olmadım mən. Gənc qızlıqdan qadınlığa keçid etmədim. Ehtiras, hərarət, istilik nədir bilmədim. Əsir oldum, övlad oldum, şəhid qız oldum, kimsəsiz oldum, hər şey oldum, amma qadın ola bilmədim. Aynanın qarşısına keçib, bədənimə baxanda siqaret izlərini görüb bədənimdən iyrəndim. Başımın sağ tərəfindən, həmin gecə kökündən yolunan saçımın keçəl yerini görəndə üzümdən iyrəndim. Fəryadımı kimsə eşitmədiyi üçün qulağımdan getməyən səsimdən iyrəndim. Qadın olduğum gün qadın olmağımdan iyrəndim. Qadınlığı rədd etdim. Hamı məni Xocalıda təcavüzə məruz qız kimi göstərdi. Bir daha mən yenə də özümdən iyrəndim. Amma bir gerçək var idi. Əslində mənim bədənimə, barmaqla göstərənlərin isə vicdanına təcavüz edilmişdi. 12 il yaşadığım Xocalı ağlımda 4 gün və bir adla qaldı. Təcavüz.